Cuma gördüm hə. Nə işığı tutar ha yazıya. Bunu gedişməsi ilə bağlı şey eləyəcəm bunu. Sinə göndərməyə. Nə gedişməsi? Hə? Nə gedişməsi? Ha biraz şey yazsın. Ara məsafəsini uzaqlaşdıra bilmədi. Elə ona görə deyirəm da. Ha baxdım mən orada şey tapa bilmədim. Tapa bilmədim deyə maksimumdadır orada. Elə yazısı pis deyil amma. Yox, last yazısı laf qəşəng. Valla biz mən 2 dənə yerə quraşdırmışam. Maşallah belə yaxşı yazısı olan yox. Biz də orada da o gün çəkib göndərmişəm hamısı. Məhətlər qalıb ki, nə qəşəng yazılır orada. Materialın özündən də asılıdır, onu da deyir. Materialdan asılıdır.